Türkiyənin azdır problemi. Biz gedib Türkiyənin əvəzinə Türkiyənin problemlərinin həllində iştirak edirik. Niyə görə belə bizdə arxayınçılıq olmalıdır, başqasının hesabına olsun ki, qardaşdır. Hər halda ayrı dövlətdir. Bizim Azərbaycanda deməli, atalar sözü də var bu barədə. Mən onu xatırlatmaq istəmirəm. O qədər problemi var ki, Türkiyənin. Bizim tarix boyu düşmənimiz Türkiyə olub.